Salam, hər vaxtınız xeyir olsun. Bugünün mətbəx vaxtında bitkilərimin qulluq günüdür və istədim ki, bunu da bir vlog şəklində çəkim sizlə paylaşım. Müxtəlif tipli bitkilər var və onların hansının qulluq vaxtısa onları sizlə bölüşəcəm. Hal-hazırda olan gülüm xarici güldür, adını tam bilmirəm. Güllərin adını dəqiqliyi ilə bilənlər mənimlə bölüşə bilər. Bitki sevər bir insanım və bitkiləri sevirəm. Onların evdə verdiyi o aronu, o oksigeni də çox sevirəm. Və üst torpağı quruyur dipçə güllərini evdə bəzən. Ona görə onları biraz su töküb, hansısa bir vasitə, alət köməkliyinə diblərini belə boşaldıram. Yəni, belləmə prosesi, belə deyim, həm yaz, həm də ki, payız aylarında bu prosesi etmək lazımdır. Bunu etməyəndə dipçəklərin üzü torpağı quruyur və onların üzərinə su nə qədər də töksəniz, hopduğunu hiss etsəniz belə, o torpaq gülün, bitkinin köklərinə doğru axmır və bitki getdikcə cansızlaşmağa başlayır. Bu isə digər günümdə bunun adını bilmirəm, bilirsinizsə videonun altından qeyd edərsiniz. Bunu da torpağı gördüyünüz kimi bərkiyib, lakin çox sər, çox belə elegant görünüşü var, sevirəm. Bu güldən iki ədəddir məndə. Bu gülüm isə adı pomidor gülüdür, bəlkə tanıyanlar vardır. Çox suyu dəhşət sevən bir güldür, çox kaprizli güldür. Yanından bir külək keçdikdə, pəncərə açıq olduqda dərhal yarpaqlarını büzüşdürür. Lakin çiçəyi çox maraqlıdır. Hazırda üzərində də çiçəyi var. Ağ çiçəyi açır, daha sonra o ağ çiçək balaca yaşıl pomidora çevrilir. Biraz sonra isə o pomidorlar qızarmağa başlayır və adından bəlli olduğu kimi pomidor gülüdür. Pomidor gülüdür və bu zərif çiçəyi çox sevirəm. Kaprizlərinə rəğmən çox sevirəm. Nəsə digər gülümü bölüşüm sizlə. Bu isə pul gülüdür. Çoxunuzun bəlkə evində var, çünki bəzi inanclara görə bitkilərə qarşı inanclı insanlar da vardır. Ruzi bərəkət gülü də belə adlandırırlar. Adından götürülüb mü, bilmirəm, gətirdiyi auradanımı götürülüb. Lakin mən onun enli yarpaqlarını, evdəki xüsusi duruşunu çox sevirəm. Bu da elə də istini çox sevmir. İsti gün çox olduqda yarpaqlarını saraldıb tökə bilir. Və onu deyim ki, çalışın ev dipçəklərinə hər gün su verməyə, çünki hər gün verildikdə onun torpağının alt hissəsi qurumur və beləcə hər dəfə su verdiyi də gül tor suyun içərisində boğulur. Ən azı bir gündən bir su verməyə çalışın. Digər gülümü gətirim. Güllərin fərqli otaqlarda, pəncərə önlərində və yaxud da ki, evin mebellərin üzərindədir. Çünki elə güllər vardır ki, qapalı yer sevir, yəni otaq qaranlığı elə yer var ki, o pəncərə önü sevir. Bu isə tikanlı güldür. Gördüyünüz kimi videonun öncəsində də baş hissəsindən çəkdim. Tikanlı güldür, qəribə bir tərzi vardır. Getdikcə aşağı hissələrinin yarpaqlarını tökməyə başlayır, lakin yuxarılara zoğ atır və yeni yarpaqlar çıxardır. Bu da həmçinin çox isti, gün sevmir, həmçinin evdə kombi rejimində də istilik çox olduqda bu da yarpaqlarını tökə bilir. Gün artıra-artıra beləcə güllərin xüsusiyyətlərini öyrənməyə başlamışam. Bu isə aşdım-daşdım gülü deyilir buna. Bu aşdım-daşmağı çox sevən bir güldür adından bəlli olduğu kimi və zərif qanadları vardır. Bəzən aşıb daşdıqca onları yığışdırdıqda qırıla bilir. Mən indi ağac köməkliyi, ağac torpağa yerləşdirib gülü çalışmışam. Ona dəstək verim ki, yuxarı qalxsın, amma nə qədər də olmasa gül aşıb daşmağı çox sevir. Bu gülümdə yenə pul gülünün bir başqa qalın yarpaqlı formasıdır. Bu da elə uzanıb gedir. Mən payız vaxtında bunların hər birini kökündən kəsib yenidən kök atmağını gözlədim. Kök atmaq prosesində yəqin bilirsiniz, bir qanadını götürüb biraz suda saxlayırsınız. Elə ki, saçaq atdı, kök atdı və torpağa gülü əkirsiniz və beləcə onun tutmağını gözləyirsiniz. Və bir neçə gülü də belə artırma üsulundan artırmışam. Və bellədikdən sonra dipçəklərimin üzərini siləcəm, qablarını yuyacam və gözəl şəkildə pəncərə önlərinə yerləşdirəm. Bu gülüm artıq çiçək açıb. Güllər çiçək açanda insanın sanki əziyyətinin bəhrəsi imiş kimi insana zövq verir və hər bir gülüm çiçək açdıqda o da mənə zövq verir. İnanın, mənə ev şəraitində, həyat evlərində bağda işləmək, ev şəraitində isə dipçəklərlə vaxt keçirmək insana çox pozitiv aura verir. Mən bu auranı çox sevirəm. Sanki insan ruhu dincəlir.
Bir digər gülüm isə Peyğəmbər qılıncı adı deyilir. Xarici güldür, xarici dildə də adı Santaksiyandır. Nəyəsə belə bir adı var, bəlkə səhv deyərəm. Və bu da çox istini sevmir, pəncərə önünü sevmir, qaranlıq otaq şəraitini çox sevir. İlk öncə mən bunu pəncərə önünə qoydum və yarpağından gördüyünüz kimi biraz saraldı. Daha sonra isə öyrəndim və yerini dəyişdim. Belə torpaqlarını istəsəniz, bütün güllərin torpaqlarına azot verə bilərsiniz və yaxud da ki, dibçək güllər üçün maddələr, dərmanlar satılır mağazalarda, onlardan ala bilərsiniz. Mən ildə bir dəfə qurumayanı ilıq suya qarışdırıb, elə torpaqlarına tökürəm və bu onların köklərini qızışdırır. Və nəlbəklərini yudum, qablarını sildim, onları öz qablarına qoydum. Bu isə xarici gülümdür, bu isə torfda yetişən güldür. Ömrü elə də uzun güldür, sadəcə görünüşü və görkəmi çox gözəldir. Belə istədim sizlərlə güllərə qulluq haqqında videomu vlog şəklində çəkin, bölüşün. Maraqlı gəldisə, bəyən butona basın, kanalıma abunə olun, kommentariyədə bitkilər haqqında rəy və fikirlərinizi yazsanız, çox sevinərəm. Ninin mətbəxini izləməyi, zil səsini açıq qoymayı unutmayın. Hələlik, Ninin vaxtından bu qədər. Hələlik!